Aşıq Əhməd yazır: ata-ana sağ ikən saymayan övlad. Ata-ana sağ ikən saymayan övlad, öləndə hörmətin başına dəysin. Cənazə başında qoparıb fəryad, həşr-i qiyamətin başına dəysin. Övladsan atanı sağ ikən ara, ana ağ deyəndə sən demə qara. Onlar bu dünyadan köçəndən sonra, xərcin, xəcalətin başına dəysin. Atanı, ananı kim çox istəsə, el oba afərin deyər o kəsə. Diriyə yaxşılıq etməmisənsə, ölüyə rəhmətin başına dəysin. Əhməd gənc nəsilə eylə nəsihət. Diriyə hörmət var, ölüyə rəhmət. Atana zülm etsən, anana nifrət. Kişilik qismətin başına dəysin.